Formula 1 üzrə Dünya Çempionatında mövsümün 14-cü yarışında qalib müəyyənləşib. Pilotlar bu dəfə İtaliyanın məşhur Monza avtodromunda mübarizə aparıblar. 51 dövrə davam edən Grand Prix'nin yekununda son 2 ilin dünya çempionu Max Verstappen qələbə qazanıb. Ardıcıl 10-cu yarışda qalib gələn Nizerlandlı pilot bu uğura imza atan ilk sürücü kimi tarixə düşüb. Monza'dakı mərhələdə ikinci yeri Red Bull'un digər üzvü Sergio Perez tutub. Ferrari komandasından Carlos Sainz isə ilk üçlüyü qapıyıb. Bu nəticədən sonra Verstappen əvvəlki kimi ümumi sıralamanın zirvəsindədir. 364 xalı olan Max, ən yaxın izləyicisi Perez'i 145 xal qabaqlayır. Üçüncü pillədə isə Aston Martin kollektivindən Fernando Alonso qərarlaşıb. İspanyalı pilotun aktivində 170 xal var. Qeyd edək ki, Mühəndislər Kuboku uğrunda mübarizədə də Red Bull birincidir. 583 xalı olan Avstriya komandası ikinci pillədəki Mercedes'dən 310 xal öndədir. Əlavə edək ki, Formula 1 üzrə Dünya Çempionatının növbəti mərhələsi Singapurda olacaq. Marina Bay trasında baş tutacaq yarışın qalibi sentyabrın 17-si müəyyənləşəcək.